Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalındasınız. Çox uzatmayacağım, God of War seriyasına davam edirik. Keçən bölüm bu baltanı atca yuxarı saldıq. İndi isə biraz baltanı atca itəliyib buzun yerinə salmalıyıq. Buzun üstünə salmalıyıq ki, buz deşilsin və biz keçə bilək içəri. Opa, oba. Açan kimi sandıq. Zor. Aha, Tursik çıxdı bunun içindən. Ender bel zırhı. Mən də göstər görüm. Anı Ender. Bundir. Bundir. Apartolozi bilə yaxşı edilmiş. Gözə. Əvvəlki bölümdə biz zirehi buradan gücləndirdik. Daha doğrusu bu qolumuza taxdığımız zirehi. Ki bak bunu şey eləyə bilək. Tüm balta fırlatmalarını bunu açaq. Bunu daha doğrusu istifadə edək. Sırf ondan ötürü mən elə bil ki onun səviyyəsini qaldırdım. Aha, o tərəfə getmək istəyir. Sən çatarsan. Deyir çatarıq mı ora? Sən çatarsan. Bu nədir orada? Amıq çatarsan məncə. Ha, droma zat yox, gözdə görüm. Bax bu nədir bax. Ha bu nədir ha? Şeydi mavi. Mavi də yox, yaşıl rəngi mavi nətər deyirəm mən. Aha get. Atrey, sənin üçün yer var burada. O xatanı nə qəribə oldu, fikir verin rəngin o xatanı. Aha. F. Что там сказано? Надир. Коль времени нарушить ход, оно обратно потечет. Обратно? Как так? Эти знаки. Времена года? Да. Ага, фасиллер, дир. Должно быть зима, весна, лето, осень. Зачем начинать с зимы? Мама пела такую песню. О, я ее знаю. Зима. Тихо, голова. Эштез да темантуз. Ясно. Eşitdiniz de, deyir, fəsillərdir yuxarıdakılar, ardıcılıq pozulub, qışla başlamalıdır, qış, yaz, yay, payız. Bizimki de soruşur ki, niyə belə? Deyir, anam elə oxuyurdu, Mimir sırası başladı mahnı oxumağı. Qış, bizim Kratos təmşək kimi, soxçu və. Elədi və qoymadı ki, mahnı oxusun. Heç nə, qışla başlayaq da. Gözə görüm, bunu qışa necə vurum, çeviririk. Aha, bu yəqin ki... Oh, oh, əsəbləşmə. Bu qışdır. Yaz yəqin ki, çiçək açandır. Bu yaydır, bu yay işarəsidir, 100% burada. Bu yazdır. Əsəbləşmə. Bu... Yaz, yay, burada da bir dənə payız. Hah, yoxla gör. Amin. Səhvdir. Не вышло. Но в маминой песне было так. Niyə? Anası mahnısında elə idi axı. Anası mahnısında elə idi axı. Necə eləyək bəs? Qəribədir gözlər. Bəlkə belə, bəlkə bunların yerini dəyişək. Mən eləmədim. O öz-özünə başladı fırlamağa, gördünüz o. Yəni, bu düzgün gəlmədi axı. Yaz yoxdur axı burada. Yay. Payız. Burada yaz. Попробуй. Niyə? Var. Sumar. Kaos. Niyə ki?
Mən nə isə düzgün seçmirəm, belə başa düşürəm. Nəyi? Anasının mahnısında belə idi axı. Bəlkə burada nəsə işarələr var, kömək eləyəcək bizə. Yox, yox, tez bir işarə. Bəlkə tərsini olmalıdır, yəni burada qış. Burada bəlkə... dayan. Qış, bəlkə... Burada yaz. Yay, payız. Yazdan sonra yay gəlir də. Burada da payız. Bir dənə belə yoxla, yoxla gör. Hə, düz oldu. Aa, tərsini eləmək hazırmıymış. Özə dedi axı, tapmacada özə dedi axı, tərsdir. Fola, dayanmaq. Fola. Ooo, köpoğlum texnologiyasını bax, zamanda geri qayıtdı. Bura. Qəşək. Yenə yaz. Fola. Platformanı qaldırır enerji, hə? Yenə yaz, fola yaz, sonsuza qədər, fola, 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 fola! Baş, bu nətər ola bilər? Yəqin zaman büyüsüdür. Vanlar əvvəl zamanı dayandıra bilirdi. Əvvəllər. Bəs nə oldu sonradan? А вот волки, которые за ними гонятся и мечтают их сожрать, не застынут. И боги решили не играть со временем. Ага, deyir ki, vanlar, yəni yüksək tanrılar. Vanlar da tanrılar idi, astar da tanrılardı. Biri Asgard tanrıları idi, bir də yəqin Midgard tanrıları da idi, bilmirəm dəqiq detallarını. Deyir onlar zamanı dayandıra bilirdilər. Zamanla oynayırdılar əvvəllər. Deyir bəs niyə əvvəllər? Deyir, sonradan gördülər ki, zamanı dayandıranda göydəki günəşlə ay da dayanır. Amma onların arxasıca gedən canavarlar dayanmır. Ona görə də qərara gəldilər ki, day bir də zamanla əlləşməsinlər. Şart! Bu geçsin oradan. Bu belə. Uşaq yenə part part, dayan! Mən orada zaman var, burası zaman nəyə göstərir başa çamıram? Hədi yaz qutar! Tez ol! Düşməmişik, düşməmiş biz. Hələ var, uyda nə qədəm yer var hə? Yaz geçsin, fola ha fola, fola ha fola. Fola. Niyə elə ehtirasla deyirsən folanı? Hı. Ona bax. Oo. Oo. Yenə gəldilər oğraşlar. Ümid edirəm nəhəng bir şey gəlməyəcək. Aha. Oyun bizə kömək eləyir bu dəfə. Şart getdi. Bu nədir dilimə düşüb? Şart, şart, ha şart. Zamanımız bu arada azalır ha. Aha, qəşək. Yerə yıxılanı salaq oradan, platformdan qəşək. Ya olmadı bu. Sürmək olmaz. Deyana, bunda niyə belə farmırlar? Qəşək, ağzından hər yerdə can var, bir də pul. Pul lazımlı şeydir, gördünüz nə qədər zirək düzətdik, nə qədər pula. Sən yaz orada fola fola, biz də qalxaq. Yuxarı, burada partlayış yerləri var idi. Aha, gəldilər. Yox, bircə bu yox. Məncə də bircə bunlar gəlməsin. Yox, bircə cadugər gəlməsin. Nə gəlir gəlsin, bircə cadugər gəlməsin.
Fırat solda deyir. Gördüm. O qəşəy bunlar. Bunları buradan uçurmaq olur ha, qəşəy. Bunlar elə itəliyim salım da platformdan. Ən rahat odur. Ən rahat odur platformdan salmaq. Bir də belə cırıb öldürmək. Oh! Ayda, yox! Bilirsiniz da biz bunlarla çox əziyyət çəkirik bu qoca kaftlarla. Aha. Ayda, ayda, yox, yox, yox. Yox! Çox şükür. Şükür ə, dəli oldum ə. Ondan sonra yenə kimsə gəlsəydi uduzmuşdu. Yaz qutar da sən mənlə döyüşmə. Sən yaz mən hamısını öldürəcəm. Aha, bunlar tərpətməyin hamı. Oho. Ata. Partlat bunu. Sən bunu da partlat. Qəşək. Hoppan. Hoppan, davay, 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 davay. Haradasan uşaq? Abı, Berlindəymişəm. Elə bilim tullanmadı. Nəysə, yaxşı qutardıq. Yaxşı qutardıq və lazım olan yerə gəldik. Я сыну. Да пошутил я, старый ты ворчун. Der, afərin. Ata deyir də. Keç baş ordan sıraz deyir, hə, sağ ol. Deyim, mən səndən deyirəm oğlumlanam. Dədi, bilirəm, dədi, mırtdaşıram, ay, qoca kaftar. Ну вот он. Ну всё. Он necə oradan şey eləyək? Onu oradan necə itəliyək çıxaraq? Hazırsanmı? Ay, Allah, atası bir yerdə, oğlumla bir yerdə daş itəliyir. Balta itəliyir, daha doğrusu. Buna bax. Aha, davay, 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 barmağım qırıldı, hər şey. Qəşəy, bütün Asgardın, Mizgardın, hər yerin, bütün adamlar hamısı bildi ki, biz burada balta ilə buz qırırıq. Bütün dünyalar. Bircə qorxma, deyir. Nədən qorxum ki, deyir. Bax bundan. Tutdum səni. Oh. Hayf. Ay, öldü ya. Yox, yaxşı qaldı. Bilirsən də başın xarabdır sən. Qulandinə şapalaq qoydu. Sağ salamat san deyir, davam edək. Davam edək, gedək. Deyən, arxada nəsə var? Yoxdur, davam edək. Gedək. Əl, dayan, nə qəşə yeriklər əl. Aha. O kimdir bizlə dalaşmaq istəyən? Heç. Надо отдать должное, разрушать твоё призвание. Heç kim istəmirmiş. Помню каждый миг. Deyir ki, başa düşdüm ki, hər şey qırıb dağıtmaq əsl sənin işindir, sənin işdir. O deyir ki, hər an yadda saxla bunu. Deyir, hər an saxlayıram yadda. Aha, qəşək şey görürəm aşağıda. Qəşək şey görürəm, amma ora necə düşməyi görmürəm. Nəysə, müharibə tanrısı oldum belə də, hər şey qırıb dağıdırsan. Deyəm, mən aşağı necə düşüm? Magni. Hardadlar onlar? Aaa, dedim də xiyarlar gəldilər, deyir, çəkic öz başına düşəsi deyil ki. Haradadlar onlar? Aha, nəsə pox baş verəcək burada, deyəsən döyüşürük kimlənsə. Qəşək, diviş-miviş gəlir. Material.
Diviz miviz gəlir də. Uy da, buna bax, nə dərindir ola buralar. Yox, elə də dərin deyilmiş. Düşsə ölmərik. Aha, bizi kim saxtarır? Magni adlı kimdir? Magni kimdir bu arada? Heç xəbərim yoxdur. Çox maraqlıdır. Dərman adını oxşur, Magni. Dərman adı da deyilir, nəsə belə o şey adıdır. Vitamin adıdır nədir, ala mineral adıdır nədir. Faydalı bir şey. Diyan, burdan hara gedirəm? Burdan hara getməliyəm? Hə, bıy. Sıraz görmədim. Hoppan görün bura. Baldırdan onlar idi. Magni və Modi. Aaa, Thor'un oğlu. Они уже не дети, им нет оправданий. Как же Синдри? Они его не найдут. Ага, Thor'un uşaqlarıdır bunlar. Thor deyir, aslar arasında ən cındırıdır, ən nifrət ediləndir. Cücə axtarırdılar onlar, yəni o şeyin Sindrini axtarırdılar. Deyir, tapamayacaqlar Sindrini, onun rahat olma. Aha. Gedək, bunu da götürək. Onsuz da ölüb, buna lazım deyil o. Devam edelim. Hop, bu ne dala? Buna bak. Большой обеденный зал. Весь Мидгард завидовал. Странно, я помню, что тут был огромный канделябр. Оживлял обстановку. Так просто мы не откроем. Buna ne dala? Buna bak. Nəhəng donub burada. Gəlin mərcə girək ki, bundan dalaşacağıq. Bax, vuracaq, indi dalaşacaq. Deyir, həmişə nəyisə qırmalısan. Hə. Ola bilməz. Dedim da. Dedim də bu xiyarla dalaşacağıq. Deyəsən mən özüm elədim bunu. Ah, əsəbləşmə. Əsəbləşmə, məni də əsəbləşdirmə. Oh, oh. Oh. Al. Oh. Oh. Oh, gəl dalaşaq. Ayağı bunun zəif yeridir. Buna hamısında bir dənə zəif yer var. Həmişə yanır, bax görürsüz, orada da yanır. Oradan vuranda can çox vurmalıdır. Amma indi götünə döşürəm, onda da desə can tez gedir. Bu nə dala? Bu cındır hardan çıxdı? Sənin bütün planımı pozdu. Aha, gözdə mən bundan götürmək istəyirəm, götürəmirəm. Cındır itlər gəlir də ona görə. Oh, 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 oh. Bunu elə bax beləcə döşəyəcəm, udacam. Oha, oh, oh, oh. Oy, eləmə elə şey. Dəydi ola. Bunu belə-belə döşəmirəm bayaqdan. Ayağına, ayağına. Nağar azab, ey mənə olsa. Oy, gördüm nağarda. Yəni, bu niyə hələ vuranda belə? Aha, vso. Bir getdi bundan da, qutardı. Mən də dedim, nəsə ciddi bir şey olacaq. Seriozlu bir döyüş gedəcək. Zato baltamızı gücləndirə biləcəyindən sonra. Hə, onu elədin. Haa, elədim, elədim, hehehe, elədim. Aha, bu nədir? Domuz izdihamı, domuz izdihamı nədir? Allah, belə şey var. Hə, bu uşağın şeydir, lazım deyil mənə o. Bu nədir? Mən silahı gözləndirə biləcəm. Ya düşmədi bunun üstündən? Ayda, bunun üstündən düşmədi.
Heyf. Heyf, heyf. Deyəndə mən nəyi partlatmalıyam? Mənə dedi ki, partlatmaq lazımdır. Ah, qaş. Qaşək. Kayf. Özümə başıma oyun açdım heç nə. Oh, oh. Mən də eləyə bilirəm, bax. Qat, oy, oy, oy. Qaşək, 1, 2, 5-ə. Davay, hop. İndiyənə kim bundan belə öldürməmişik. Aha. Böyrəyindən, aa, yox, qolunu qırdı. Oh, oh, borzuluğuna bax. Digir. Bu da belə. Bu da belə. Uf. Oy, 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 nə qarışsan, hə? Digir. Lazım idi sağ qışda marojna. Öl elə. Belə ciddi ciddi də buzuldayırsın, hə? Yəni, görək, bundan götürək. Orada bir dənə də döyüş var, döyüşçü. Dalaşacağımız. Vah. Ah, nə, nə olub? Burada bir dənə də nəhəng var. Mən heç nə eləmədim axı. Oh! Oh, oh! Yox! Yox! Oh! Döş ona! Oh! Oh! Sundura bax! Oh! Mən də belə eləyəm, valla. Gəl bura. Çevir görüm götünü. Döşə buna. Arxadan belə şak şuk şak şuk. Şo, bu da belə. Daha doğrusu hələ heç nə olmuyor. Bir dənə də qoy, bir dənə də qoy. Üfsə, o yerdən getdi. Yo, babat döyüşdü ya, babat döyüşdü. Babat döyüşdü öz aramızdı. Burası da belə bir sual. Mənə lazım idi vəbşi, ümumiyyətlə onu açmaq, bütün bunları. Yəni, mənə prosesimə iş artırdım. Yox, lazım imiş. Aha, yuxarıya çıxış var. Bura necə çıxıram? Mən ümumiyyətlə hara getməliyəm, nə eləməliyəm? Götürdüm bundan, tutaq ki. Buradan hara getməliyəm? Heç bir istiqamət yoxdur axı. Əbış! Arada belə gic səhvlər eləyirəm. Bunu götür. Aha, bu kimdir ola? Nə maraqlı adamdır. Allah rəhmət eləsin. Qabaqda nəsə var. Maraqlıdır nə? Gedək görək qabaqda nə var. Видишь, он жив? Görürsən, o sağdır. Эй, Синдри, мы нашли кое-что. Ha, Синдри, bir şey tapdıq. Nə tapdıq? Aha, Magni danışır ki, əmimlə döyüşdülər və sağ çıxdı. Mənim nəzərdə tur, o mənim. O mənim sağ çıxan Baldurla döyüşdən sonra. Aha, məni axtarırlar. Məni axtarırlar. Bıy. Mən Leviathan baltasını buna görürsüz donmuş alav vermədi mənə. İçinə bax. Mən də bayaqdan döyüşürəm həvəslə. Bel zırhı. Bel zırhı nədir? Ah. Tursik dediyim şeydi bu. Buna bax. Buna bax. Ha, geliştirmə, inkişaf elətdirmə. Həm elədim də. Onu elədim, nə oldu? Bir dənə yeri var hələ ki. Balta, kabzası, tobzusu. Yo, bundan almışam. Bu mənə lazım deyil. Bunu mən... Məndəkini yaxşılaşdıra bilirəm, bax bu.
Dünya yılanı pulu parçası. Yox, başa bir şey istəyirəm. Gəl bunları sataq. Onsuz da lazım deyil. Lazım olmayan şeyleri niyə saxlayıram üstündə? Yəni şey deyiləm ki, sən demə yeriyən mağazin deyiləm ki, hər şeydən biraz olsun. Diriliş daşları lazımdır. Bunlar da lazımdır. Kayıp əşyalar yoxdur. Satın al. Nəyi ala bilərəm satın? Oh, hazır düzəlmiş şeyler var burada. Ancaq pulla aldım, ifsə. Burası da biri-bir qəpiklik deyilir. Deyəsən, bu mənim satdığım şeyler deyəsən, ha? Uf, nə qəşəng şeydir bu. Bu nədir? Bu Bu yaxşı bir şey oxşuyor. Bu nədir? Tirin intikamı. Uy da qəşəng şey oxşuyur ama lazım deyil. Bəlkə bunu alaq. Zayıfdır bu, hafif hə. Gəlin bunu istifadə edək. Qəşəng şey oxşuyur. Geliştir, tılsım, bilek, bu balta tabzası tılsım. Aç görün bunu. Bunu istifadə elədik biz, hə? İndi bunu götürürük. Bir buz, iki sərsəmlətmə. Bunu aldıq, daha doğrusu güzləndirdik. Bunu elədik. Bunu da güzləndirə bilirik. Gücümüz çatmır. Maddi gücümüz çatmır. Anladım. Nəsə, gedək o yuxarıdakı xiyararla döyüşək. Məncə onların döyüşməyə tərəf gedirik. Aha, bu pis şeydi. Bu çox pisdir. Neysə, bunu şey eləyə bilmirik. Ha, özür istəyirəm. Davam eləyək. Ha, buradan ara gedirik. Buradan bu tərəfə. Yoxsa elə bu tərəflə gəldik? Yox, düz gedirik. Bizə görürsünüz qabaqda qırmızı ışıq yanan. Bizə həmən o, bu həmən bu adamın başına girmiş dəmirdir. Torun sayəsində təbii ki onun başına giribdir o. Bizə o dəmirin ucu lazımdır. Küt-küt atsa. Keskidən bir parça al, görürsünüz. Və bura tullanan kim gəldilər? Bax, gədilər. Tələs. Onlar bizi görməmiş. Uy da, nə zor da. Sən, Magni deyir. Sən. Oğul. Sdavaysa. Təslim ol, deyir. Нет. Bütün tanrı Odin'i deyir. Odin deyir təslim ol. Yox. Хорошо. Yaxşı. Я сам. Сən bilsən də sən ananı ağladacam da. Sən elə bilsən sənin qabağında məhlə uşağın zatdır. O, Modi. О, нет, брат. О, yox, qardaşım. Что же нам теперь делать? O xatanı var qardaşım, necə nə eləyək? О, о. Bu bizim yeni gücümüzdür. Aha. Ho. Şap. Elə bir siz dondurmaq olmuyor. Siz amıqsız, siz nəsiz? arada belə gic-gic danışığım olmuyor da ya. Hop, hop, hop. Kişi qırığıdır bu. Böyük qaqaşına kömək eləyir. Aha. Oy. Bizdə Kratos arada döyüşür, unudur özünü bax. Aha, bu Magnidir. Yekə olan Magni. Magni Beforte. Aha. Balaca mən. Yəni bu canını doldurur. Odur, brodur, blindir nədir? Ala blender. Doğardılar ha bunlar. Что нужно Одину? Не знаю. Блин. Иди сюда. Ay da hardan vuracaqlar? Zatknis sam ty vyrodok. Qəşəng. Qəşəng. Poxumuzu yeyin ha. Kim olmusunuz ki? Torun küçükləri olmusunuz da siz. Aha, uşağı əsəb eləyirlər. Nə bax? Uşağa bax.
Aha. Aha. Oy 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 oy. Mən bunların güc pattern döyüş patternlərini hələ öyrənməmişəm deyəsən axıra qədər. Oh, oh, olmaz axı elə. Oh, kəllə qoydu. Nə qəşəng. Balta gördün nə başına dəydi. Of, of. Şart. Neyse, anasını təhqir edir. Aha. Olmaz el eləmək. Buna bax, uşağı tutdu. Oy, əlim dəydi başqa düyməyə. Uşaq. Balaca çox zəifdir, bax balaca qardaş. Çünki bayaqdan döşürəm ona, bir udara gedir. Deyə bütün az qarda döyüşməkdən qorxdun. Dəyəm, mənə elə gəl ki, bu yekəni öldürəcək. Çünki balaca həmişə çox cındır-cındır danışır, çox bic danışır. Şart! Aa, Mimir'i də yadda saxlayır. Ha, bu belə elədikcə gərək balaca qardaşını döyək. Hazır mısan qardaşım deyir. Odin, Brodir, Blinder. Blinder. Aha, anasını təhqir edir. Gözlə görək, sən mən ananı şey eləyəcəm. Kinoya aparacam. Aha, uşaq əsəb eləməyə çalışılır. Yox, əsəb eləyə bilər. Soğanın sifatını zəhər yağır. Ой, не пискуй, да. Извини, я перегнул палку, да? Перегнул ты маштам, да? Йох, бу белелир, о, кардашу врур сара. Цындыр гелир. Дейрем, о, балаза цох цындыр, да он на них тиатал мухал. Все, кутармадыз. Я мир се захып. Ой, вурду он. Vaxtında fırlanamadı. Haradasız? Ah, nə oldu? Gəlmədi. Oh, oh! Buna Fox Star göstərsən. Mən də bacaram. Oh, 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 oh! Yaşıl, yaşıl! Ay sal. Biləndə belə. Şak şok. Oy. Aha. Belə eləyib, niyə bunu döşəmirik? Uşaq sağ olsun, daş verdi bizə. Aha, uşaq əsəbləşdi. Atrey, əsəbləşmə oğlum. Aa, o nətər vurdu ki mənə? Axı mən ki F-i vurdum. Ayda, bilirdim elə eləyəcək. Dayan, uşaq hanı? Dayan, ikisindən birini mən döyəcəm, xeyri yoxdur. Rumba nədə, la, uşaq rumba zat deyil. Aha. Qəşək. Ayda, bunu heç gözləmirdim. O zərbəni heç gözləmirdim. Sən onsuz da öldün. Valla. Döşə, döşə atırıq. Bu getdi. Aha. Aha, aha, küçüyə bax. Sən mən əsəb elədim. Sən mən sağ bıraxaram. Aha. Canımız sıfırdı ikinizdə, nə qarasız? Di get. Aha, anasını söydü.
Oh, Atreya sarbaşdı. Atreya, özünü idarə elə. Atreya, özünü idarə elə. Aha, 1, 5-ə, 2, 3, qolu gedəcək bir dəqiqə. 4. Magni getdi. Yox! Sən necə? Sən heç bilmirsən nə eləmirsən. Of! Nə qoydu uşaq? Aha, uşaq əsəbləşəndə pristup tutur. Nə oldu ya uşağa? Uşaq xəstədir ki. Qızdırmam var. Xəstəlik. Xəstəlik geri qayıtdı. Nə xəstədir ki sən uşağın? Yox. Oğul. Oğul. Qanlı öskürük. Freyx. Freyə lazımdır. Freyx sağaldacaq onu. Uşaq deyir, yox. Sakin, sakin. Heç nəyim yox deyir, yaxşıyam. Halaldır uşaq, oğul. Oğulsan, oğul. Yaxşıyam, bax, gördün. Aha. Əclafın çantasından 2 dənə əfsanəvi şey çıxdı. Ooo, naliyyət də verdi. Bu nədir? Leipter alaşımı. Torun soyu tarafından kullanan yıldırım aşılanmış metal kabza topuzlarını geliştirirken onlara şok hasar etkileri eklemekte kullanılır. Hazine haritası zularında bulunur. Çöblə. Bu nədir? Bu qəşəb şeyə oxşuyur ha. Donmuş, donmuş alov. Devin keskisi. Hə, bunu bu keskidir bu. Daş, bu dediyimiz daş keskidir. 1 2 Bu arada əjdahanın dişini qoparmağa istifadə elədiyimiz eyni mexanikadır burada da. Hə, indi bu nə bizə verir? Хватит. Aha. Bəs eləyər. Ha, bundan Jotunheim'in girişinə lazım olan o işarəni çəkəcəyik. Deyir bundan bütün divarları açmaq olur artıq. Bunları məsəl üçün. Aha. Dayan, başa düşmədim. Niyə çıxdı? Ha. Aaa, bildim. Belə nöqtələr tapmalıyam. Vururam və qapı açılır. Sehirlə bağlanmış bütün qapılar açılır bununla. Artıq gizli qapılarla da problemimiz olmayacaq. Gözləyə qayıt görmür, orada nəsə ola bilər. Dəyəm, bu keskisini götürdük divin. Yaxşı, yaxşı bir şeymiş özdə. Çox funksional bir şeymiş. Divin keskisi. Çıxaq da yaxşı. Divin keskisini götürdük. Sən Magni öldürdün. Hə. O bir tanrı idi, amma sən onu öldürdün. Kiçik aslardan biri idi, hə. Amma onun atası Thor'du. Thor heç kiçik deyil, özdə. Heç. Asgard'da çox əsəb olacaqlar. Mən qorunurdum və salam. Mən yargılanmaqdan qorxmuram. Deyir. Yargılanmaqdan yox. Ayda buna bax, burada qəşək şey var, buna bax. Bunun qabağında. Amma heç cür götürə bilmirəm onu. Hələ burada bu sandıq var. Bu mənlər... Gizlin əş... Mən qoymuram ki. Burada 3 dənə işarəni qırmalıyam ki. Aha, orada nəsə var. Bak, görüm ora. Nə var idi onun içində? Düşdü. Bu bunlar atır. Ayda, bu bunu atırsa deməli mən yolda bir dənə sandığı boşunu itirdim. İçinə bəhməz. Nəyisə, eyb yox. Qismət. Mən taliyə qismətə bıraxan deyiləm heç vaxt heç bir işimi. Amma bu dəfə məcbur. Deyirəm, qismət deyib keçirəm, çünki əsəb olacam, geri qayıdacam. Diyani. Mavi şey hardadır? Zibil. Buralarda bir yerdə olacaq, 100% hardasa biri. Bu oyunda sevirlər belə şey eləməyi. Belə yerlərə gizlətməyi. Bir dən qaydım buralara baxım. Sonra yarım saat çöldə axtarmayayım onu.
Eğer burada atsa burada da kırım. Düz adeten bir zonada olan şey o birisi zonada gizlədilmir. Ama kim bilir hansı cındırıqlara el atıblar burada. Yoxdur buralarda. Buralarda hansı da mavi ışıq parıldayır. Hemen o işarənin mavi ışığı. Görsəm burada sıraz görünəcək. Yəqin ki qabaqdadır. Arxada yox, qabaqda. Əsas odur ki bu gizlin qapıları aça bilir. Gizlin qapılarda çoxlu qəşəng şeylər var. 7 dənə qapı var cəmə. Odinin nə bilim nə idi bu o qapılar. Aha. Ya baxaq, yaxşı baxaq sonra keçək o birisi tərəfə. Cücənin səsini də eşitdim. Cücə də buralardadır. Və eşitsiz cücənin səsidir. Hoppan görün bura. Maraqlıdır. Həmin işarələr hardadır? Çox maraqlıdır. Bir dənəsini al partlatdım. Digər ikisi hardadır belə? Heç görmürəm, heç özdə. Ah, gördüm birini. 2 Üçüncü möhür hardadır? Uğraşlar nətər gizlədə bilər, onu o tərəfdə. Üçüncüsü də 100% lap yuxarı çıxmaq lazımdır. Oradadır. Ya da ki buralarda bir yerdə. Həbsxanadır bura, buna bax. Kravatdır, kiminsə kravatı. Qarşoqdur. Bir də adam, ayda yazıq adam. Nə pis ölü bə. Çox pis ölümdür. Aclıqdan soyuqda donub prost. Yaxşı çıx görüm, üçüncüsü lap yuxarıdadır. Təzdən bir də düşməliyik aşağı. Buradan ara qayıtmalı, yuxarı aşağı, sağa sola. Bura. Bu nədir? Oo, Odin nə əsəbləşəcək. Odin bir kənara Thor əsəbləşəcək. Hey, biz burada daha əvvəl olmuşuq. Biz necə qayıdaq? Diana canına az... Aa, orada giriş qapı var, görürsünüz. Diana, üçüncü daşı qırmamış, mən qaydası deyiləm. O hardadır görəsən. Harda gizlədiblər bunu. Oğraşlar. Amma gözlə birinci baltanı gücləndirim. Leviathan baltasının geliştirilməsi. Hə, inkişaf etdirilməsi. Leviathan. Qaldır görün bunun gözünü. Qəşək. Təzə yetənəklər açıldı prosta. Hələ ki yetənək şeyim yoxdur. Bu nədir er? O, iğrənc. Leş ilənir. Броня роскошная. Попробуем сделать из нее что-нибудь более чистое. Да? Ага. Bu deyir təcrübə. Нашли что-нибудь на складе Фафнера? Yeni tariflər açıldı. Nə tariflər ala? Yolcu göğüş plakası. Bu şeydir, yekə nəhəngin. A, yox. Bu bilirsiz kimdir? Bu öldürdü yə birinci babat döyüşürdü adam. Onun zirehinin resepti idi astıq. Qəşəng. Burası zirehi elə də bomba deyil anı. Gözdəyi. O daş hardadır? Elə bildim qabaqdakı daşdır. Diyan, yox, mən orada əfsanəvi şey görmüşəm. Bənə, mavi, hə də bənə şəhərəkdə. Mən onu, aha, bu tarz görürsünüz, burada, burada şey də var. Aha, buradan düşdü, hə? Buradan da sandığı açmaq üçün bayaq dediyim ki bu sandığı bırakmıştım. Bax mən bu sandığı deyirdim, nəzərdə tuturdum. Uşaq heç yaxşı deyil. Yaxşı da hər şey. Hələdirsə geri qalma. Dayan, hə, dayan, hələ gözlə, sən ölməzsən. Qoy biraz sandığı açaq, sonuncu qapını açaq, dibin yanındakı şeyləri götürək. Sonra nə qayırsan, əlsizsən, ölüsizsən, qal. Aha.
Qəşəş. Material və ancaq material. Çıx görmə, deyəni, mən buraları tərk eləyəsi deyiləm o daşı tapmamış, uğraşdı. Sağlam ol. Daş ardadır. Hə, oh, tapdım. Bilirsiniz nədən tapdım? Səsdən. Daş səs çıxarırmış, belə səs çıxarır. Eşitdiniz yəqin ki. Vəsio, mənə bura lazım idi. Burada bir dənə sandıq var. Burada bu cındır ölüb. Onun buzul tezgeni. Helin buzlarını birindən parça. Sonsuz fırtınalar muskasını geliştirməkdə kullana bilir. Bilmirəm nədir, amma yəqin yaxşı şeydir. Sonsuz fırtınalar muskası nədir var? Belə şey var bizdə. Nəysə, götürdük də, hər nədirsə götürdük. Gəl belə elək, gəl yuxarı qalxa, orada doğrusu düşək. Və buradan bura. Buradan da Ədi, Fafnirin skladına pox, sənin də ağzına pox, sənin gördüyün işin içinə də pox. Fafnir, ha Fafnir düşüb ortaya. Düşük kimi. Bu nədir? Çıplaq əlləykən Leviathan baltasının anında geri çəkmək. Ha, bu yaxşı bir şeydir. Adətən əlimdə olmur balta. Çaşıram, düyməni sıxıram, yumruqlaşıram gic-gic. Bu nədir? 8 dənə hədəf seçmək. Bunu heç istifadə eləmirəm demək olar. Bu nədir? Aha, bu nədir? Bu nəsə yaxşı bir şey oxşuyur. Bunu prosto açıram da. Bu nədir? Bu 1, bu 2. Duruş dəyişmək nədir? Duruş necə dəyişirlər, deyir duruş. Nə bilim. Alıram prosto. Pulum çatır, alıram. Düzdür, pulum hər şeyə çatmayacaq. Baltanın sonuncu qalıb. Gəlin bunu da çıxdayı. Bütün hər yeri açmışıq, bir dənə ora yetim kimi qalıb. Qalmasın da orada. Nəysə, 1, 2, 3. 3 sənə şey qalıb açılmalı. Burada qalxanına çox şey var amma. Sparta döyüşünə də, Sparta əsəbinə də var. Aha, uşaq üçün də bunu alıq. İşıq oxlarını nə bilim nəyi lazım olar. İşıq oxları yaxşı bir şeydir. Onları çaşdırır. Ah, nə pis oldu. İki dənədir, bir dənə. Bir dənə. Bir. İkinci anı. İkinci anamı. Hə, yan yanaymış hə. Demişəm də bu ekranda gələn Vegvizir işarəsidir, səhv eləmirəmsə. Hər dəfə deyirəm, hər dəfə yadıma düşür, elə düymə istəyirəm. Hə. Magni dirilmə daxı deyir. Без Валькирий, без ворот Хельхейма. Может, это имеет значение? Başa düşmədim. Deyəsən başa düşdüm, amma başa düşmədim. Ayda, geri çəkmək olmuyor danışığını. Bir anıq yayındı fikrim. Altta rayda yazarsın. Dediyin düzdür mü? Deməli, tema nədir? Normalda öləndə Valkiriyalar deyilən bir şey olurdu. Onlar ölülərin dünyasına aparırdı ruhları. İndi Valkiriyalar yoxdur, deyir. Çünki... Sağlam ol. Çünki niyə bilmirəm. Həssində həqiqətən mənə maraqlıdır. Niyə yoxdur Valkiriyalar? Qəribədir. Və Magni dirilmədi. Magni niyə dirilmədi? Ha. Magni dirilmədi. Magni ya yarım tanrıdır, ona görə dirilmədi. Ya da ki Valkiriya söhbətinə görə dirilmədi. Deməli, belə çıxır ki, hansı tanrını öldürsək biz, hansı Skandinav tanrısını öldürsək, dirilməyəcək. Hə? Onu Baldur'u öldürmək lazımdır, yolunu tapıb. Valla. Bunu askırmağı mən bezdirdi. Gedək sənə toyuq supundan zaddan bir şey pişirək. Özünə gəl. Diyan. Diyan. Fikir verin, burada lampa yeri var. Burada lampa yeri varsa, haradasa lampa var. Haradasa lampa var, deməkdir ki, bax, orada lampa var, bax. Bu insan məntiqdir, bu dəryadır, səhvdən başa düşürsünüz, məntiq.
Hara getdi pox? Attım prosta yox oldu. Gözdə görüm. Gel biraz bu tarafa bak. Qəşək. Mən burada qayd etmək istəyirəm. Bilirsiniz niyə? Mən elə gəlir ki o daşı ora qoyacağım. Boşluğu açılacaq. Boşluğun içindən başlayıb kimlərsə tökülüşəcək. Keçən dəfə elə eləyəndə bir udarı öldürdülər məni. Aha. Yox sağ qaldım şükür. Diyarların tozu neyse götür şükür sağ qaldım. 18 dənə diyar tozu var imiş. Yaxşı. Əsas odur ki bura bir də qayıtmayacaq. Çünki buralardan heç xoşum gəlmədi. Burada onsuz da heç nə yoxdur başqa. Elədiyimizi elədik. Bir növ nəhəngin qısasını almış olduq. Burada nə olub? Rıbaki dostavləli ulov v gavan i s pomoşu etovo ustroystva atpravləli çast primikom na kuhnyu yarla, a ostalnoye prodavali. Под большим пальцем выход. Ищи путь туда. Aha, böyük parmağın altında çıxış deyir. Yaxşı. Aha, mən bildim əslində nə lazımdır, nə olacaq. Buradan çıxa. Bu niyə çıxmır? Buradan. Hə, oradan salmalıyam aşağı onu. Buradan çıxıram. Bu nədir? Kimsə ölüb burada? Yox, hə, balıqdır prosto. Fikir verin, nəhəngi necə yıxılıbsa bura. Elə də qalıb da yəni. Balıq, insanlar hamı donub. Uşaq ölür. Uşaq ölür. Uşaq motion suya qalıb. Diyan, buradan yuxarıdan. Aa. Yox. Hə? Yox. Hə? Tam есть проход. Ya yox. Keç görüm oradan deyir ki, keçiş var. Keçid var. Diyan, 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 mən nəsə tutmadım. Uşaq onsuz. Hə, uşaq onun üstündədir, düzdür. Sal görüm onu aşağı. Sep var, sal görüm sepi. Yuxarıdakını dondurmalıyam. Bilirsiniz niyə dondururam yuxarıdakını? Yuxarıdakını belə dondururam. Özüm bıraxıram. Çıxıram bura. Uşağın səsi batır. Ya, sən nətər atasan, amıq. Apar uşağı sağal Freya, sağalsın. Freya'dan başqa olsan, nah bunu kimsə sağaldı. Aha, burada dondurulmuş deyil bu, ha. Bunu belə illə. Qaytarır mən bu tərəfə. Orada da qapıdan çıxıram. Oh, sandıq. Buradan da belə. Buradan da belə. Birinci bunu aşağı salaq. Lazım olar. İşdir birdən nə vaxtsa düşərik. Ya düşmək lazım olar. Amma əsas çıxış buradandır. Hə? Buradandır. Hə, onsuz da suya düşə bilmirəm. Buradandır. Oyun bizə bu daşı verib və öyrədir hər dəfə. Bu bir. İkincisi hanı? Bu da iki. O birisi hara getdi? Torun o birisi oğlu. Onu da öldürmək lazım idi. Aha deyir. Ovucun altındayıq. Əlinin altındayıq. Demək olar ki yerindəyik. Yerində nədir? Hara gedirik ki biz? Aha deyən gözlə buradan çıxış var. Mən kör deyirəm. Ah, bunu gördüm sırası. Burada nə var? Can var. Başqa nə var burada? Olmuşuq burada. Ama buradan da çıxış var ama. Ha olmuşuq burada. Olmuşuq, olmuşuq, olmuşuq. Diyan. Nəsə görürəm yuxarıda. Nə görsən? Harda yuxarıda? Nə görsən amıq? Mən görmürəm. Gördüyünü deyirəm mən də görürəm. Buna bax, ovcunun içində tatu var. Tatu evin boydadır. Hey,
Hey, mən gözlə, dəqiq, qorxma. Uf, nə qış elə də. Qorxma, sənsiz gedəsi deyiləm. Diyan, hara getməliyəm? Burdan çıxmalıyam. Çıx, yaxşı ki, vaxtı ilə bunu aşağı saldıq. Atrey bizim macəralardan danışır. Anam deyir, bilsəydi nə deyərdi? Çox böyük bir yol getdiyini. 9'lar gölünə dön. 9'lar gölü o gəldiyimiz göldür, hə? Amma bura vermir, hə? Yol. Açmır eləm buranı. Hə, yox, hələ bağlıdır. Freya ilə gedib barışmalıyıq. Əlindən tutmalıyıq, öpməliyik. Əlindən. İndi hara gedirik? Freya'nın yanına gedək bəlkə? Yox, daha yaxşı hiss edirəm özümü. Biraz özümə gəlim, so. Раз мы добыли великанский резец, надо узнать путевую руну Йотунхейма, вырезать ее на тех вратах на вершине горы и открыть... Охуйрсыз, да, шагода на дверь. Дер, все, дамир бизда варса, а? О, пцах, чем и бишей. Что великаны доверили секрет этой руны Тюр. Тюр же мертв. Да, его тайная сокровищница совсем рядом. Двери туда внизу, под храмом. Они много лет были скрыты водой, пока наш путь не пошевелился. Там мы наверняка найдем знаменитую черную руну Йотунхейма. Aha, indi tema nədir? Dəmiri götürdük. Dəmiri o lazım bizə dedim, işarələr yazmaq üçün lazım olan. İndi bizə yol runu lazımdır, yol işarəsi. Yol işarəsi isə itibdir. Yormugant dedi ki, nəhənglər nəhəng dünyasının o rununu işarəsini Tyrə həvalə edib. Tyr də ölüb. Tyr kimdir bu arada? Tyr, bəlkə Thorun o da qardaşıdır. Tyr, Thor, nə bilim. Kim bilir? Bəlkə də səhv deyirəm. Yalan deyirəm. Maraqlanmaq lazımdır, Tyr kimdir? Hə, heç nə. Tyr deyir, bilir. O da deyir, Tyr ölüb axı, oradan öyrənəcəyi. O da deyir, ev yox da, Tyr ölsə belə. Onun o sehirli xəzinələri var da, vəbşəm, xəzinə yeri var. Həmən xəzinə yerindən tapa bilərik. Kilidin ardı, Tirin mahzeninə git. Tirin mahzeni nədir? Ooo, bu da qəşə şeylər var. Tirin mahzeni hanı? Tirin mahzeni. Tirin mahzeni Tirin məbədin içindədir yəqin ki. Я тоже видел. Ага, нас отгорюм еще мелодию. Что башня Йотунхейма пропала с озера, но может не совсем. В самом деле странно. Диан, orada nəsə baş, oradan qala bir anlıq peyda oldu, sonra yox oldu. Deyir Frey demişdi ki, o qala birdən yox oldu. Bəlkə yox olmayıbdı. Bəlkə ruhlar dünyasındadır və o cücələr görə bilər onu. Diyan, orada sandıqlar görürəm. Buna bax. Ada gəl-gəl deyir. O nə divar deyil, hə? Ona bax, böyük darvazalar. Nəysə, məncə belə eləyək. Məncə bölümü burada saxlayaq artıq. Növbəti bölümdə girərik. Oradakı şeyləri də yığarıq. Sonra oradan da Tyrun məbədinə. Yox, gəlin belə eləyək. Növbəti bölümdə biraz zirzibil yığaq. Adada gəzək. Yan missiyaları keçək. Həmən yan missiyaları keçəndən sonra da gedərik Tyrun xəzinə yerinə, xəzinəsini taparıq. Oradan da Jotunheimin nə bilim poxudu nədə onu taparıq. Oh, ilan oradadır hələdə. Öpürəm səni ilan. Mən sizinlə sağollaşıram. Növbəti videolarda görüşənə deyim.